Şəki Zaqatala Regional Məşğulluq Filialı 6 rayonu əhatə edir. Bu rayonlar Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ rayonlarıdır. Əhali sayı 630 mindən çoxdur. Filial Dövlət Məşğulluq Agentliyinin fəaliyyət istiqamətləri üzərindən bir sıra xidmətlər həyata keçirir. Əsas məqsədimiz bu rayonlarda əhalinin məşğulluğunun təmin edilməsində dəstək olmaqdır. Ötən il olduğu kimi 2023-cü ildə də Şəki Zaqatala Regional Məşğulluq Filialı bir sıra işlər həyata keçirilmişdir. Filial region üzrə 400-dən çox işə götürənlə əməkdaşlıq edir və mütəmadi olaraq bunlarla görüşlər keçirir. Cari il ərzində 2 açıq qapı, 3 əmək yarmarkası keçirilmişdir. Ümumiyyətlə, işə götürənlərlə əməkdaşlıq nəticəsində filial 4000-dən çox işçi şəxsi işlə təmin etmişdir. Dövlət Məşğulluq Agentliyinin yeni konsepsiyasına uyğun olaraq region üzrə 10000-dən çox vətəndaşa məşğulluq imkanları qiymətləndirilmiş və fərdi məşğulluq proqramı tərtib edilmişdir. Bunun nəticəsində öz biznes ideyasını reallaşdırmaq üçün 1271 nəfər özünə məşğulluq layihəsinə, haqqı ödənilən ictimai işlərə 161 nəfər, müxtəlif peşə hazırlıq kurslarına 357 nəfər cəlb edilmişdir. 79 nəfər işsizlikdən sığorta ödənişi ödənilmişdir. Dövlətimizin daim diqqət mərkəzində olan şəhid ailələri, müharibəliləri və müharibə iştirakçılarının da məşğulluğun təmin edilməsi ən vacib məsələlərdən biridir. Region üzrə 180-dən çox şəhid ailə üzvləri, 220-dən çox müharibəliləri və ailə üzvləri, 200-dən çox müharibə iştirakçıları və ailə üzvləri işlə və ya özünə məşğulluqla təmin edilmişdir. Məqsədimiz qarşımıza qoyulan hədəflərə çatmaqdır. Nəticələr də onu göstərir ki, Şəki Zaqatala Regional Məşğulluq Filialı layiqincə bu nəticələrə nail olacaqdır.